Prinsipcə mən deyə bilərəm ki, mən ümumiyyətcə çox nadir hallarda hansısa dövlət başçısını telefon zəngi ilə narahat edirəm. Çünki hesab edirəm ki, mənim həmkarlarım hamısı çox məşğul insanlardır və elə bir ciddi mövzu yoxdur ki, bu mövzu ilə bağlı nəsə təcili demək lazımdır. Adətən, hər hansı bir mövzu olanda Xarici İşlər Naziri vasitəsilə bu mesajlar göndərilir, ya da ki, köməkçim vasitəsilə. Mən dövlət başçılarını, bəzilərini, ancaq onların doğum günlərində telefonla zəng edib təbrik edirəm. Əlbəttə ki, 2-ci Qarabağ müharibəsi zamanı ən çox telefonla danışdığım insanlar Türkiyə Prezidenti və Rusiya Prezidenti idi. Bu da təbiidir. Türkiyə Prezidenti müharibənin ilk günündən son gününə qədər bizim yanımızdaydı və Azərbaycana verdiyi siyasi və mənəvi dəstək bir çoxlarına bir mesaj idi. Bu, sadəcə olaraq Azərbaycan xalqına həmrəli və dəstək mesajı deyildi. Bu, müharibəyə qarışmaq istəyənlərə bir ciddi mesajı idi ki, kənarda durun. Ona görə Azərbaycan xalqı bunu heç vaxt unutmamalıdır. Və daim zəngləşirdik, söhbətləşirdik. Mənim qardaşım Rəcəb Tayyib Ərdoğan maraqlanırdı müharibənin gedişatı ilə bağlı. Və məni Şuşa qələbəsi münasibəti ilə ilk təbrik edən də o olmuşdu. Prezident Putinlə də dəfələrlə söhbətim olmuşdur. Çünki bilirsiniz ki, Rusiya bir neçə dəfə müharibəni dayandırmaq üçün səylər göstərmişdi və mən də şərtləri qoymuşdum. Mən demişdim, hələ oktyabrın ilk 10 günlüyündə aramızda olan telefon söhbəti zamanı demişdim ki, biz dayanmağa hazırıq, amma şərtlərimiz var. Onlar bizim torpağımızdan çıxmalıdır və mənə tarix verməlidir, təqvim verməlidir, nə vaxt çıxacaq. Və mən artıq dedim bunu Azərbaycan ictimaiyyətinə dedim. Yadınızdadır mənim televiziyaya çıxışlarımı. Yəqin ki, yadınızdadır ki, Ermənistan bizə vaxt versin, tarix versin və biz müharibəni dayandırmağa hazırıq. Və belə də oldu. Noyabrın 10-da bizə tarix verildi və biz müharibəni dayandırdıq. Ona görə təmaslar daha çox bunun ətrafındaydı və əlbəttə ki, noyabrın 9-unda, dediyim kimi, səhərdən noyabrın 10-una qədər, yəni erkən saatlara qədər gedən bu razılaşma, mətn razılaşması prosesi getmişdi. Bugün prinsip etibarilə, doğum günü münasibəti ilə, kimi mən təbrik edirəm, mətbuatda bu var. Məni də kim təbrik edir, onların sayı çoxdur, 4-5 prezidentdir. Mən tərəfimdən də 4-5 prezidentə zəng edib telefonla təbrik edirəm. Amma yəqin ki, bugün əgər hansısa ciddi bir məsələ ölkəmiz qarşısında dursa, əlbəttə ki, İlk növbədə qardaşım Rəcəb Tayyib Ərdoğana zəng edərəm, onu məlumatlandıraram.